Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Şəki Şəhər İcra Hakimiyyəti başçısının müavini dünyasını dəyişib. Gündəm az xəbər verir ki, Şəki Şəhər İcra Hakimiyyəti başçısının müavini Zərinə Cavadova mayın 9-da səhər saatlarında yaşadığı evdə xəstəlikdən vəfat edib. Məlumata görə 64 yaşlı xanım müavin son illər onkoloji xəstəlikdən əziyyət çəkirdi. Qeyd edək ki, Zərinə Ələkbər qızı Cavadova 1960-cı ildə Şəkidə anadan olub, tanınmış pedaqoq, tarix elmləri namizədi olan Zərinə Cavadova 2006-cı ildən Şəki Şəhər İcra Hakimiyyəti başçısının müavini və İcra Hakimiyyəti başçısı aparatının İctimai Siyasi və Humanitar Məsələlər Şöbəsinin müdiri vəzifəsində çalışırdı.